Zəng edirəm o əməliyyatçıya. Hə, polis mayoruyam, da qışqırırsa mən. Tez elə, sən kimsən? Deyirəm, mən Salı Bəyətlərin atası, mühafizəçi. Tez, qaçaraq, oğlunu götürürsən, özünü də qaçaraq şöbəyə gəlirsən. Sən bilirsən kimlə danışırsan, polis mayoruyam, mən əməliyyatçıyam. Kanalımıza Eyüb Salmonov müraciət edərək bildirir ki, onun oğlu Yevrohom bazarında mühafizəsi işləyir və bazarda mağazaların təhlükəsini qoruyur. Şikayətçi deyir ki, oğlunun işlədiyi həmin ərazidə parklama yeri var və oradan oğurluq moped aşkarlanıb. Bundan sonra onun oğlunu 22-ci polis bölməsinin əməliyyatçısı polis mayoru Asif adlı şəxs oğlunu bölməyə çağırıb. Daha sonra atası həmin polislə əlaqə saxlayıb məsələyə aydınlıq gətirmək istədikdə isə onunla kobud danışaraq onları polisə çağırıb. Şikayətçi kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Salmanov Salmanoğlu, Azərbaycan Respublikasının Daxili İşlər Naziri General Pavlov cənab Vilayət Eyvazova müraciət edirəm və şikayət edirəm cənab nazir. Mən dəfələrlə sizə şikayət etmişəm, çox sağ olun, var olun, dərhal operativ reaksiya verinizsiniz. 9 Mart 2022-ci ildə mən də oğlum Salmanov Bəhsər Eyyub oğlu, bir dəqiqə, Yevrohomda 28-də bazarda mühafizəsi işləyir. Bu oğlum axşam saat 6-da gedir, səhər 8-də 9-da evə gəlir. Oğlumun mühafizəsi nədən ibarətdir? Bazarda dükkan, mağazaların mühafizəsi, onların təhlükəsizliyi, yanğından qorunmaq, oğurluqdan, digər təhlükəsizlikdən qorunmaq. O bazarın ərazisində də parkoşik var. Qeyri-qanunludur, bilmirəm nədir, orada maşın saxlayırlar, moped maskını saxlayırlar. Günləri 9 Mart 2020-ci, təxminən saat 9-10 radələrində 22-ci polis bölməsindən gəlib Asif adlı əməliyyatçı. Ki, bəs oğlunun rəisində deyir ki, mühafizə Bəxtiyar Salmanov təcili gəlsin polis idarəsinə 22-ci bölməyə. Bəs izahat yazsın, güya o bazarda parkovka yerində oğurluq moped tapılıb. Əvvəla mən izah edirəm, cənab nazir. Mənim oğlum orada maşın saxlanması, moped masası, skeletin saxlanması üzrə müqavilə bağlamayıb rəhbərliklə. Sırf mağazaların təhlükəsizliyi ilə müqavilə bağlanıb. Bu adam nə özünü səqdim biləm, heç nə deməyib. Nəhayət onun telefonu mən çapsın, bir asa kimi narahatam, çox narahat belə üzə, belə çox narazı. Zəng edirəm o əməliyyatçıya, götür, bəli, hə, deyirəm, kimdən danışıram? Asiflə, deyirəm, başlayın mən, hansı Asif, kimdir bu? Polisi kartof satandı, kimdir bu adam, baxın, bilmirəm, baxın. Ay Asif, hə, polis mayoruyam, da qışqırır üstü mən. Tez elə, sən kimsən? Deyirəm, mən Salı Bəyətlərin atası, mühafizəçi. Tez, qaçaraq, oğlunu götürürsən, özünü də qaçaraq şöbəyə gəlirsən. Sən bilirsən kimlə danışırsan, polis mayoruyam, mən əməliyyatçıyam. İnan Allaha, canan lazım. Elə danışır mənlə, heləlik mənim dədəmin buna borcu var. Yəni, mən bunun yanında gözün kör gəlirdi, nədir, cinayət öyrətmişəm. Qeyri-qanunlu bu adam, bilərəkdən, qərəzli şəkildə, məni, oğlumu, vətəndaşları hökumətdən, nazirdən, prezidentdən qərəzli şəkildə bilərəkdən narazı salır. Hüquqi dövlət qurmuşuz, zədən lazım. Şəxsən mən özüm Salmanov, Salmanov, rəhmətli Heydər Əliyevin Azərbaycana gəlməsini təmin etmişəm, iştirak etmişəm, dəstəkləmişəm onun bütün işini, onun siyasətini indiyə kimi də davam edirəm ki, biz hüquqi dövlət qurmuşuq. Bu hüquqa qeyri ziddir ki, vətəndaşı bilərəkdən Məclisəsində su istifadə edib, hansısa mayor cinayət atlarışı kimdir bilmirəm. Demir, nə atfamilə mənə demir, heç nə. Ancaq az qala üzümə tüpürüb mənə ayağını aldıq, salıb döymək istəyir, elə bir bax belə. Elə bir ki, mən bunda uşaq danışır, nədir? Bunu, belə şeyləri bu yığışdır, bunu biləncilər rədd edir polis orqanlarından. O ləkə gətirir polis orqanlarından. Bu cinayət prosesi məcəlləsində bunlar hamısı qeyd olunur, çox gözəl bilirsiniz. Şunasınız bu. Ki, bu qeyri-qanunudur. Mənim oğlum ona yenə deyirəm ki, heç bir məsuliyyət daşımır, nə mən. Bu lazımdır. Bəli, başa düşürüm ki, bu, yenə deyirəm, mən kimdən şikayət eləmişdi polis işçisindən, ədliyyə türməşçisindən. Onlar da əli durub, buna pul basıblar ki, hə, ilişdir, yaxşıca uşağı sağaq, ya torbasını dikə ilişdirən bunu. Budur, məndən qisas almaq istəyirlər, uşağımı ilişdirmək istəyirlər. O da o, başlayan mənim, mümkün olan şey deyil.
Hesmat, Asif olmur istir, nə bilim kim olur olsun. Bu hamısı qeyri-qanunlu, saxta özbaşlanıb, vəzifəsindən sui-istifadə etmək. Aşerim onun barəsində təcili bir tədbir görəsiniz. Bir valideyn kimi sizə minnətdaram. Çox sağ olun.